Bu il 31 oktyabr Dünya Şəhərlər Günü münasibətilə UNESCO-nun seçdiyi yaradıcı şəhərlər şəbəkəsinə 48 ölkədən 66 şəhər siyasına Bakı şəhəri də daxil edilib. Bu şəbəkə inkişafını yaradıcılıq, musiqi, sənət və sənətkarlıq, dizayn, kino, ədəbiyyat, rəqəmsal incəsənət və qastronomiya üzərində quran şəhərləri bir araya gətirir. Şəbəkə innovasiya və yaradıcılığı yeni şəhər strategiyasının davamlı və daha inklüziv inkişafının əsas faktoru hesab edir. UNESCO-nun yaradıcı şəhərləri mədəniyyəti inkişaf strategiyalarının əsas qayəsi kimi götürərək ən yaxşı təcrübələrini bölüşürlər. 2004-cü ildən bəri şəbəkə üzvlərinin yaradıcı potensialı 7 tematika üzrə müəyyən olunur. İncəsənət və sənətkarlıq, xalq sənəti, dizayn, kinematografiya, qastronomiya, ədəbiyyat, media və musiqi. Hazırda şəbəkəyə 246 şəhər daxildir. Qeyd edək ki, Şəki şəhəri sənət və sənətkarlıq tematikası üzrə 2017-ci ildən şəbəkənin üzvüdür.